İran İsrailə mümkün həmlə üçün 100-dən çox qanadlı raket hazırlayıb. Bu barədə Amerika Birləşmiş Ştatlarının ABC News telekanalı Amerikalı rəsmilərə istinadən məlumat yayıb. Dövlət rəsmiləri İranın İsrailə raket və dron zərbələri ilə hücum etməyə hazır ola biləcəyinə dair göstəriciləri görməyə davam edir. 3 Birləşmiş Ştatlar rəsmisinin sözlərinə görə İran mümkün zərbə üçün çoxlu sayda raket hazırlayıb, deyə telekanaldan bildirilib. Rəsmilərdən biri İranın İsrailə hücumda istifadə edə biləcəyi xeyli sayda dron hazırlandığını diqqətə çatdırıb. Eyni zamanda sözügedən proseslərin bir həftədə davam etdiyi vurğulanıb.